torpağım üstünə kölgələr salan, mənim varlığımın cilası bayraq. Zəfərdən doğulmuş Göytürkdən qalan, qurtbaşlı bayrağın balası bayraq. Üç rəngli bayrağın kölgəsində mən Qaraca torpağı vətən görmüşəm. Zəfər günlərini dövr qədimdən bayraq işığında bitən görmüşəm. Bayraq mənliyimdir, bayraq kimliyim, bayraq öz yurduma, öz hakimliyim. Harda əcdadımın ayaq izi var. Bu zəfər bayrağım orada tikəlsin. Keçdiyi yerlərdə dağlar, yamaclar onun huzuruna salama gəlsin. Tarixdən qədimdir. Zamandan qoca. Mənim bayrağıma sancılan hilal. Ailəmə nur saçdı tarix boyunca. Məbədlər başına tac olan hilal. Daim ucalasan. Savaş günündə əskər silahı ilə səni tən görür. Yalnız zəfər çalmış şəhid önündə səni alqış üçün əylən görüm.